Denisovun iqlimlərin genetik təsnifatı. Yuxarıda nəzərdən keçirdiyimiz, habelə burada adı çəkilməyən çox saydam digər təsnifatlar iqlimlərin xarakteristikasını verir. Köpənin təsnifatı özünün inkişaf zirvəsinə qalxmışdır. Klimatologiyanın bu inkişaf mərhələsində iqlimlərin mənşəyi aydınlaşdırılır və əlamətləri izah olunur. İqlimlərin genetik yaxud dinamik təhlilinin əsasını Voyekov qoymuşdur. Sonralar o, Brunovun 1923 əsərlərində və xüsusən Alisovun əsərlərində inkişaf etdirilmişdir. Alisovun iqlimlərin genetik təsnifatının əsasını hava kütlələrinin coğrafi tipləri və onların sirkulyasiyaları təşkil edir. Yerin iqlim qurşaqlarına bölünməsi iqlimlərin əmələ gəlməsi şəraiti ilə əlaqədardır. Bu şərait isə hava kütlələrinin sirkulyasiyası ilə müəyyən olunur. Hər yarım kürədə 4 əsas iqlim qurşağı ayrılır. 1-ci ekvatorial hava, 2-ci tropik hava, 3-cü mülayim enliklər havası və 4-cü Arktika, Antarktika havası. Hər qurşaqda qurunun və dənizin təsiri altında hava kütlələrinin və iqlimlərinin kontinental və dəniz yarım tipləri əmələ gəlir. Alisovun bütün sistemi aşağıdakı iqlimlərdən ibarətdir. İsti iqlimlər. İsti və bərabər rütubətli ekvatorial iqlim. Bu iqlim daxili Amazoniyaya, Kongo Zair hövzəsinə və Qvineya körfəzi sahili boyuna, Malakka yarımadasına, Zond adalarına və Yeni Qvineya adasına xasdır. Əsas iqlim əmələ gətirmə proseslərindən biri radiasiya balansıdır. Qalıq istiliyi. O materiklər üzərində ildə 2510-dan 4190 megajoul bölünmüş kvadrat metr 60-100 kilokalori bölmüş kvadrat santimetrə qədər, okeanlar üzərində isə ildə 4190-dan 5010 megajoul bölmüş kvadrat metr 100-120 kilokalori bölmüş kvadrat santimetrə qədər tərəddüd edir. Bu, tropik enliklərdəkindən azdır. Güneş radiasiyası demək olar ki, mövsümü dəyişmir. Havanın gizli buxar əmələ gəlmə istiliyi qalıq radiasiyasına nisbətən xeyli çox, ildə 4190 5850 megajoul bölünsün kvadrat santimetr, 100-140 kilokalori bölmüş kvadrat santimetr edək qızdırır. Bu isti mənbəyi il və sutqa ərzində temperaturun bərabər gedişini təmin edir. Ekvatorial qurşaqda atmosfer sirkulyasiyası iki vəsilədən, passatların konvergensiyasından və qalxan gərəyanlardan, şaqülü konveksiyadan ibarətdir. Tropik və ekvatorial zonaların hava kütlələrinin qarşılıqlı təsirləri rütubət dövranının xarakterini müəyyən edir. Buxar iki çox geniş tropik zonadan gəlir və nisbətən ensiz ekvatorial boyu zolaqda yuxarıya qalxan cərəyanlarda kondensasiya olur. Təbiidir ki, burada böyük miqdarda orta hesabla 2000 mm yağıntı düşür. Ekvatorial iqlimin bir bərabərdə olması yerli coğrafi şəraitlə də müəyyən edilir. Qalın bitki örtüyü, ekvatorial meşələr gündüz radiasiyanı udur və buxarlanmaya sərf edir. Günorta istisini azaldır. Ağaclar tərəfindən rütubətin güclü transpirasiyası və buxarın suya keçmə fəzasının istiliyi havanın gündüz və gecə bir bərabərdə isti qalmasını təmin edir. Rütubəti təkcə passatlar yox, həm də yer kürəsində ən böyük və geniş Hilleya bitki kütləsinin buxarlanması yaradır. Cədvəl 34. Singapurda temperaturun və yağıntının illik gedişi. Singapurda rütubətlik 81-dən 85%-ə qədər, yağıntının illik miqdarı isə 2414 mm-dir. Tropik iqlim. Tipik tropik iqlim isti və quru səhra iqlimidir. Okean atmosfer, materik sisteminin qarşılıqlı təsir variasiyaları zonanın tropik təbiətinin kəskin qərb-şərq dissimilyasiyasına səbəb olur. Şəkil 87. Tropik qurşağın qərb-şərq iqlim dissimilyasiyası. 1. Tipik səhra iqlimləri mərkəzi materik regionlarına xasdır. 2. Səhra iqliminin dəniz variantı materiklərin qərb sahillərinə xasdır. 3. Rütubətli tropik meşələr və savannalar
İqlimi şərq sahillərinə xastır. Günəş radiasiyası böyükdür. Materiklərdə 7530-8380 megajol bölünsün kvadrat metr, 180-200 kilokalori bölünmüş kvadrat santimetr, okeanlarda isə ildə 6800 megajol bölünsün kvadrat metr, 160 kilokalori bölünmüş kvadrat santimetr təşkil edir. Quruda radiasiya balansı okeanların üzərindəkinə nisbətən az olub, ildə 2510 megajol bölünmüş kvadrat metr, 160 kilokalori bölünmüş kvadrat santimetrə çatır. Bunun səbəbi radiasiya istiliyinin 70% və daha artığının səhralarda qumun qızmasına sərf olunması və sonra isə qumun albedosunun yüksək və səmanın bulutsuz olması nəticəsində yerdən kənara səmərəsiz şüalanmasıdır. İstilik enerjisinin əsas akkumulyatoru olan su burada yoxdur. Səhralar yuxarıda deyildiyi kimi atmosferi və coğrafi təbəqəni soyutma sahəsidir. Antisiklonal atmosferin sirkulyasiyası səciyyəvidir. Aşağı inən hava kütlələri adiabatik qızır və soyuyur. Yüksək atmosfer təzyiqi və havanın radial axını okeandan hava kütlələrinin qərb və mərkəzi sektorlara soxulmasına mani olur. Okean, atmosfer materik sistemi, materikin bu sektorlarının xeyrinə fəaliyyət göstərmir. İqlimin tipik əlamətləri istilik, böyük temperatur, amplitudası və quruluşudur. Böyük sahələr 30 dərəcə Selsiyə iyul izotermi ilə haşiyələnir. Bəzən orta iyul temperaturu 36,3 dərəcəyə barbara, hətta 39 dərəcə Selsiyə qalxır ölüm dərəsində. Belə istiliyin səbəbi günəş radiasiyası, istinin buxarlanmaya sərf olunması, habelə aşağı inən havanın qızmasıdır. Qışda temperatur 10 və 20 dərəcə Selsiyə arasında olur. Orta illik amplituda təqribən 20 dərəcədir. Tutqalıq amplituda daha böyükdür. O, havada 40 dərəcəyə, qum səthində isə 80 dərəcəyə qalxa bilir. Temperatur düzənliklərdə bəzən mənfi 5 dərəcəyə, Tibesti dağlarında isə mənfi 18 dərəcə Selsiyə inir. Yağıntı az olmaqla bərabər heç də hər il düşmür. Bəzən bir neçə il 14 ilə qədər olmur. Materiklərin qərb ucqarlarının iqlimi, səhra iqliminin dəniz növü, soyuq cərəyanlarla havanın əks stratifikasiyası ilə və su buxarını materikdən okeana aparan passat sirkulyasiyası ilə müəyyən olunur. Bu iqlim üçün sahil boyu Garoa dumanları səciyyəvidir. Bu dumanlar torpağı rütubətləndirir və səhra bitkilərinin bitməsinə imkan yaradır. Havanın temperaturu bu enliklər üçün aşağıdır. Temperaturu okeanda soyuq axınlar və quruda dumanlar aşağı salır. Atakamada tropikin yanında yerləşən Astonafakasta illik temperatur 17,2 dərəcə, yanvarda 20,9 dərəcə, iyulda 14 dərəcə Selsiyədir. Tropik qurşaq materiklərinin şərq regionlarında, Karib dənizinin sahillərində, Şərqi Hindistanda, Rio de Janeiro rayonunda, Cənub-Şərqi Afrikada və Şərqi Avstraliyada iqlim rütubətli tropik iqlimdir. Bu yerlərə passatların dəniz hava kütlələri gəlir. Yağıntı da çox olur. Tropikin yanında yerləşən Antofagasta kimi Rio de Janeiro'da da yağıntının illik miqdarı 1099 mm-dir və hər ay yağış yağır. Havanın temperaturu qərb sahillərindəkinə nisbətən yüksəkdir. Rio de Janeiro'da yanvarda 25,8 dərəcə, İyulda 20,4 dərəcə Selsiyədir. Subekvatorial iqlimi, subekvatorial musun və ya savanna. Bu iqlim bir növ iki müstəqil iqlim rejimindən ibarətdir. Şimal yarımkürəsində ilin iyul hissəsində ekvatorial iqlimdən və mövsümlərdə tropik iqlimdən. Buna görə də onun ən xarakterik cəhəti kəskin iki mövsümə, yağışlı və quru mövsümlərə ayrılmasıdır. Subekvatorial iqlim materiklərdə çox böyük sahəni, 16 milyon kvadrat kilometr, yaxud yer kürəsinin 13%-ni tutur. Belə iqlimi olan rayonlar ekvatorial və tropik iqlim rayonları, Giviana və Braziliya dağlıq yaylaları, Amazonkanın mənsəbi,
Kongo, Zaire hövzəsindən şimala, şərqə və cənuba doğru, Mərkəzi Afrika, Hindistan, Hindçin, şimalı Avstraliya arasında yerləşir. Cədvəl 35. Bombeydə temperaturun və yağıntının illik gedişi. Rütubətlik 70 və 87%, yağıntının illik miqdarı 1850 mm'dir. Cədvəl məlumatından görüldüyü kimi, ən isti fəsil yazdır. Bu vaxt hələ quru havada günəş istisi buxarlanmaya sərf edilmir. Hər iki yarım kürədə yağışlar mövsümü yaya düşür. Bu yağışları ekvatorda olduğu kimi ekvatorial havanın yuxarı qalxan cərəyanları əmələ gətirir. Şəkil 88. İl müddətində ekvatorial minimum və zenital yağış sahələrinin yerləşməsi. Hər iki yarım kürənin qışıda subekvatorial enliklər üzərində tropik hava hakimdir. Onun aşağı enən cərəyanları quru qış mussonunu yaradır. Quru dövr ekvatorial iqlimlə sərhəddə bir ayadək tropik səhralarla sərhəddə isə 11 ayadək davam edir. Subtropik iqlimlər. Bu iqlimlər subtropik dəyişən sirkulyasiya qurşağında 25 və 40 dərəcə şimal enliyi və cənub enliyi arasındadır. Bu iqlimlər üçün iqlim rejiminin mövsümlər üzrə dəyişilməsi səciyyəvidir. Yayda yüksək atmosfer təzyiqli tropik hava hökm sürür. Quru hava olur. Qışda bu enliklərə alçaq təzyiqli və Orta Avropa havası xarakterli mülayim hava yayılır. Şimal yarım kürəsində subtropik enliklərin cənub sərhəddi mülayim havanın qışda yayıldığı cənub sərhəddi ilə və ya mülayim cəbhənin yanvar mövqeyi ilə uyğun gəlir. Subtropiklərin şimal sərhəddi tropik havanın il vəziyyətinin şimal sərhəddi üzrə və ya tropik barit maksimumu və ya nəhayət mülayim cəbhənin il vəziyyəti üzrə gedir. Beləliklə, subtropikləri mülayim iqlimdən tropik iqlimə tədrici keçiş zolağı hesab etmək olmaz. Bu, onlar üçün mülayim və tropik havaların mövsümü dəyişməsini səciyyəvi olan enliklərdir. Subtropiklərdə ümumi günəş radiasiyası ildə 7510-5850 megajol bölmüş kvadratmetr, 180-140 kilokalori bölmüş kvadrat santimetr təşkil edir. Yəni, bütün yer üçün ümumi radiasiyanın orta kəmiyyətinə yaxındır. Burada isti qurşaqda olduğu kimi ifrat istilik yoxdur. Eyni zamanda mülayim qurşaqdakı kimi mənfi qış balansı da yoxdur. Faktik temperatur solyar temperatura uyğundur. Qışda atmosfer sirkulyasiyası əsasən siklonikdir. Mülayim enliklərdən bura tez-tez nisbətən soyuq hava kütlələri soxulur. Havanın soyuqlaşma və qar yağma halları olur. Yaydan mülayim cəbhə təqribən 40 dərəcəyə qədər yer dəyişəndə subtropiklərdə antisiklonlar tropik maksimumların qolları hökm sürür. Hava isti və quru olur. Rütubət dövranı kəskin təzahür edən mövsümlüyü ilə səciyyələnir. Yağıntı qışda düşür. Yay quru keçir. Musson sahələrdən başqa. Şimal yarım kürəsinin subtropik qurşağında materiklər uzunluq dairəsi üzrə daha çox uzanır. Bu, iqlim qurşağının meridian istiqamətdə differensiyasiyasına səbəb olur. 3 region yaranır: Qərb, Mərkəz və Şərq. Şəkil 89. Subtropik iqlimlər. 1-ci Aralıq dənizi subtropik iqlimi, 2-ci rütubətli iqlim, 3-cü materik daxili quru iqlim. Onlarda istilik rejimi, havanın sirkulyasiyası və rütubət dövranı yuxarıda təsvir edilmişdir. Subtropik zonanın qərb regionlarına Atlas, Cənubi Avropa, Ön Asiya, San Francisco, Santiago, Cape Town, Cənubi Qərbi Avstraliya və Krımın cənub sahillərinə Aralıq dənizi iqlimi xasdır. Tuapse-dən şimalda Qara dənizin sahil boyunun iqlimi və Aralıq dənizi iqliminə yaxındır. Materik daxili sahələr Şərqi Türkiyə, İran, Orta Asiyanın cənubu, Qobi, ABŞ-ın orta qərbinin cənubu və Argentina çölləri üçün quru subtropik iqlim səciyyəvidir. Aralıq dənizi iqlimindən aridliyin və kontinentallığın artması ilə fərqlənir. Relyefin alçaq hündürlüyündən asılı olaraq iqlim çox müxtəlifdir. Dağlarda yağıntının miqdarı çoxalır.
və temperatur düşür. Hər dərə və dağ massivi özünün yerli iqlimi ilə səciyyələnir. Materiklərin şərq ucqarlarında, Orta Çində və Abşın cənub şərqində subtropiklər rütubətlidir. Laplatanın iqlimi onlara yaxındır. Bütün aylarda yağış yağır. Qışda mülayim cəbhədə, qurudan gələn muson şəraitində havanın siklonik sirkulyasiyası, yayda isə dəniz musonu havası hesabına. SSR-də rütubətli subtropiklər Qərbi Qafqaziyaya xasdır. Quru ilə dənizin özünə məxsus uyğunluğu və spesifik relief subtropiklərin müxtəlifliyinə səbəb olmuşdur. Cənub yarımkürəsində təqribən 35 dərəcə cənub enliyində materiklər qurtardığı üçün subtropik iqlimlər burada kiçik sahə tutur. Mülayim iqlimlər. Şəkil 90. Şimal yarımkürəsi materiklərində iqlimlərin yerləşməsinin ümumi sxemi. Mülayim iqlim qurşağının meteoroloji cənub sərhədi tropik barometrik maksimumunun yay sərhədi üzrə təqribən 40 dərəcə şimal enliyinə və cənub enliyinə yaxın keçir. Şimal sərhədi Arktika cəbhəsinin qış vəziyyətində təqribən tundranın cənub sərhədi ilə qütb dairəsi yaxınlığında uyğun gəlir. Beləliklə, mülayim qurşağa Avropa, Aralıq dənizin yarımadalarından başqa Asiya, Qaraboğaz qol ilə Xonsyu adasının arasındakı xəttdən şimala doğru tundra zonasına qədər Şimali Amerika, Missouri mənsəbi paralelindən Hudzun körfəzi ortasının enliyinə qədər daxildir. Cənub yarımkürəsində ancaq Cənubi Amerikanın cənubu və Yeni Zelandiyanın cənub adası mülayim iqlim qurşağındadır. Burada həmin qurşağı tək okean tutur. İqlim zonallığının ekvatora nisbətən dissimilyasiyası aydın nəzərə çarpır. Bu iqlimlərin tutduğu materik sahəsi böyükdür. 34 milyon kvadrat kilometrə yaxın. Bu, şimal yarımkürəsinin orta enliklərində qurunun daha çox uzanmasına uyğundur. Buna görə də biz təkcə şimal mülayim qurşağının xarakteristikası ilə kifayətlənirik. Mülayim qurşaqda radiasiya balansı ildə 1257 megajoul bölünmüş kvadrat metr və 837 megajoul bölünmüş kvadrat metr 30 və 20 kilokalori bölünmüş kvadrat santimetrə qədər azalır. Radiasiya rejiminin mövsümü fərqi çox böyükdür. Bir ayda balans ayda 251 megajoul bölünmüş kvadrat metr 6 kilokalori bölünmüş kvadrat santimetrə yaxın olub, tropik balansdan bir qədər az, qışda isə mənfi olub, ayda 41,9 megajoul bölmüş kvadrat metr, 1 kilokalori bölmüş kvadrat santimetrə yaxındır. Qışda mülayim qurşağa özünün radiasiya istiliyi kifayət etmir. Tropik enliklərdən gələn advektsiya istisi böyük rol oynayır. İstilik atmosfer və hidrosferlə gətirilir. Onun əsas kütləsi okeana və ucqar ərazilərə aparılır. Mərkəzi sahələr soyuyur. Atmosferin sirkulyasiyasında qərb hava kütlələri axını, siklonik və antisiklonik fəaliyyət və orta siliklərə həm Arktika, həm də tropik havanın soxulması əsas yer tutur. Bu üç hava kütləsi mülayim, Arktika və tropik, həm kontinental, həm də dəniz havası olur. Mülayim qurşaqda radiasiya istiliyinin azalması ilə buxarlanma və rütubət dövranının ümumi həcmi azalır. Mülayim qurşağın çox hissəsində 500-400 mm yağıntı düşür. Yağıntının ərazi üzrə paylanması qurunun içərilərinə doğru ardıcıl azalması ilə səciyyələnir. Qurşağın çox hissəsini təşkil edən daxili rayonlarda qar yağır və yerdə yarım ilə qədər qalan davamlı qar örtüyü əmələ gəlir. İstiliyin və rütubətin nisbəti elədir ki, atmosfer rütubətlənməsi həm zonalar üzrə şimaldan cənuba doğru, həm də regionlar üzrə okeandan materiklərin mərkəzinə doğru dəyişir. Burada ifrat rütubətli zonalar və regionlar habelə kəskin təzahür edən arid və səhra sahələr ayrılır. Şimal mülayim qurşaqda aşağıdakı iqlimlər ayırt edilir. Cədvəl 37. Mülayim qurşağın iqlim zonalarında temperatur və yağıntı. 1. Dəniz iqlimi, yaxud Qərbi Avropa iqlimi, yaxud enli yarpaqlı meşələr iqlimi, yaxud nəhayət palıd iqlimi. Bu iqlim Qərbi Avropa, Şimal Qərbi Amerikanın sahil boyu zolağı,
Alaska'dan San Francisco'ya kadar ve Çili'nin cənubu üçün səciyyəbidir. Dəniz iqliminin çox mühüm xüsusiyyəti atmosfer ve hidrosferin getirdiği sabit ve güclü istilik ve rutubet advoksiyasıdır. O kışda radiasiya balansı mənfi olanda özünü xüsusilə göstərir. Alçaq enliklerden getirilen istilik dəniz iqlimli ölkələrdə qış enlik üzrə mümkün ola biləndən artıq isti edir. 2. Materik iqlimi yaxud tayqa iqlimi kontinentlərdə Avrasiyada İsveçdən Yeniseyə qədər və tundradan çöllərə qədər Amerika'da, Kanada'nın ve ABŞ'ın meşelik kontinental ştatlarında okyandan uzakta əmələ gəlir. Bu iklim eyaleti okyanla iklim əmələ gətirən proseslerin əlaqəsinin tədricən kəsilməsi və quru ilə genetik surətdə bağlı olan proseslerin rolunun artması ilə səciyyələnir. Radiasiya balansı yayda tropikdəkindən bir qədər azdır. Ayda 251 megajoul bölmüş kvadrat metr. 6 kilokalor bölmüş kvadrat santimetr qışda mənfidir. Buna uyğun olarak yay isti, qış şaxtalıdır. Qərb axını zəifləyir, kiçilir. Sonra qışda istilik advoksiyası kəsilir. Qış uzun ve şaxtalı olur. Əmələ gələn qar örtüyü qurşağın şimalında yarım il qalır. Yağıntı maksimumu yaya düşür, yağış ölçənə əsasən. Yüksək temperaturda buxarlanma böyük olur. Yay ayları qurək keçir. Payız çox tutqun, buludlu və rütubətli olur. Bütövlükdə atmosfer rütubəti il ərzində bütün zonada ifrat dərəcədədir. Yalnız yayda cənub rayonlarda çatışmır və bəzən quraqlıq olur. Yeniseydən şərqdə, Şərqi Sibirdə dünyada yeganə kəskin kontinental mülayim iqlim əyaləti əmələ gəlir. Avrasiya ərazisinin çox böyük olması ilə əlaqədar burada okyandan gələn isti və rütubət advoksiyası çox azdır. Qışda materik soyuyur. Mənfi temperatur mənfi 22 dərəcə Selsiyə qədər anomaliyası olur. Güclü termik antisiklon yaranır. Qış bulutsuz, aydın, azqarlı olur. Şaxta mənfi 64 dərəcə Selsiyə enir. Geniş sahə mənfi 30, mənfi 36 və hətta mənfi 40 dərəcə Selsiyə yanvar izotermləri ilə haşiyelənir. Yağıntı 200 mm'dən azdır. Qar örtüyü nazikdir. Qrund donur. Daimi donuşluğun qalınlığı Zabaykalidə 70 metrdən aldan da 800 metrə qədərdir. 3. Mülayim arid çöl və səhra iqlimi. Şimal materiklərinin daxilində Avrasiyada meşə zonasından cənuba doğru, Amerikada isə qərbə doğru iqlim getdikcə quraqlaşır. Meşələr çöllərlə, yarım səhralarla və səhralarla əvəz olunur. Yayda temperatur zonal şəkildə şimaldan cənuba doğru azalır. Yağıntının miqdarı isə qərbdən şərqə azalır. Onların atmosfer rütubətlənməsi ilə ifadə olunan nisbəti şimal-qərbdən cənub şərqə tərəf Kola yarımadasından Qaraqum səhrasına doğru ifrat rütubətdən cüzü rütubətə qədər azalır. Bundan əlavə meşəçöl üzrə keçən yüksək atmosfer təzyiqinin kontinental oxu özünü mühüm iqlim ayırıcı kimi göstərir. Onda şimalda siklonlar bütün mövsümlərdə, cənubda isə yalnız qışda keçir. Yayda xüsusən fəal günəş ilində antisiklonlar güclənərək quru küləklərə və quraqlığa səbəb olur. Yağıntının illik miqdarı 400-300 mm, Xersonda 380, Semipalatinskdə 280 mm-dir. Səhralar zonasında yağıntı azdır, 100 mm, Kukuzda 80 mm'dir. Buxarlanma qabiliyyəti isə 2000 mm'ə yaxındır. Lakin yazın əvvəllərində fevral-mart aylarında olan yağışlar burada bitkilərin cücərməsinə imkan yaradır. Arid iqlimin temperatur rejimi bütün mülayim qurşaqda olduğu kimidir. Yay isti keçir. 22-24 və 26 dərəcə Selsiyə. Nukus. Qərbdən şərqə doğru qış soyuğu güclənir. Nikolayevdə yanvarın temperaturu mənfi 4 dərəcə. Selenoqradda mənfi 7 dərəcə Selsiyədir. Dörd. Mülayim enliklərin yaxud uzaq şərq qarışıq meşələrinin muson iqlimi. Özünü Asiyanın şərq ucqarlarında Parapolsk vadisindən Şimali Koreyaya qədər və Hokkaido adasında çox Labradorda bir qədər az göstərir. Yayda musonlu dəniz havası
Materika Zabaykalya'ya kadar soğulur. Siklonik faaliyet ise intensivdir. Vladivostok'da yağıntının illik miqdarının 92% ilin isti hissəsində Mart'dan Oktyabr'a tək düşür. Dənizdən gələn hava yayda temperaturu sağlar. Vladivostok'da yılda temperatur 20,6 derece Celsius olduğu halda eyni enlikdə yerləşən Florensiyada 24,6 derece Celsius'dir. Soyuq Kamçatka ve Labrador axınları da həmin istiqamətdə təsir göstərir. 52 derece şimal enliyində yerləşən Petropavlovsk Kamçatskidə iyulda temperatur 11,9 derece, yanvarda isə mənfi 11,2 derece olduğu halda eyni enlikdə yerləşən Oxfordda müvafiq olaraq 16,3 derece və 3,7 derecedir. Qışda antisiklonal sirkulyasiya üstünlük təşkil edir. Quru soyuq hava materikdən gəlir. Yağıntının yalnız 8-10% soyuq aylarda noyabrdan marta dək düşür. Yazda və yayın əvvəlində duman çox olur. Payız quru və isti keçir. Soyuq iqlimlər. Soyuq iqlim yaxud subarktika, subantarktika iqlimi və yaxud tundra iqlimi dəyişən sirkulyasiyalı iqlimə deyilir. Həmin iqlimdə yayda mülayim hava, qışda isə arktika havası hakimdir. Qurunun materik və ya ada xarakteri ilə əlaqədar olaraq soyuq iqlim iki növə ayrılır. Materik iqlim və dəniz iqlimi. Subarktika, materik tundra iqlimi Avrasiyanın və Şimali Amerikanın qütb ucqarlarının böyük sahələrinə xasdır. Bu qurşağın cənub sərhədi materiklərin qərbində Skandinaviya yarımadasında 68 dərəcə Selsi şimal enliyi üzrə keçir. Şərqdə Hudzon körfəzi və Oxot dənizi yaxınlığında 60 dərəcə şimal enliyinə dək enir. Dissimetriya kəmiyyəti 800 kilometrdən artıqdır. Subarktika qurşağının mülayim iqlim sərhədi 10 dərəcə Selsi izotermi üzrə, buz zonasının iqlimi ilə olan sərhədi isə ən isti ayın 0 dərəcə izotermi üzrə gedir. Subarktika qurşağının landşaft sərhədləri tundra zonasının hüdudları ilə uğun gəlir. Tundra zonasında qalıq günəş radiasiyası illik hesabda müsbət olub 209-419 megajol bölmüş kvadrat metr 5-dən 10 kilokalori bölmüş kvadrat santimetr təşkil edir. Bu yalnız 2-3 yay ayı hesabındadır. İlin çox hissəsində balans mənfidir. Atmosfer sirkulyasiyası məlum AH və MH yer dəyişməsindən əlavə bir də muson meyillidir. Qışda quruda əsasən, yayda isə şimal istiqamətli küləklər üstünlük təşkil edir. İstilik rejiminin xüsusən qərb rayonlarında atmosfer və hidrosfer istiliyinin advoksiyası qoruyub saxlayır. Yay qısa və sərindir. Şaxtasız dövr 90 gündən azdır. Qış uzun və soyuqdur. Yanvarın temperaturu Murmansk sahilində mənfi 6 dərəcədən Lenanın mənsəbində mənfi 40 dərəcə Selsiyə qədərdir. Yağıntı çox deyil. Qərbdə 300 mm-dən Şərqi Sibirdə 100 mm-ə qədər. Buxarlanma isə daha azdır. Atmosfer rütubəti ifrat dərəcədədir. 150%-dək. Qurun daimi donuşluqdur. Okeanik tundra iqlimi Şimal yarımkürəsində Komandor və Aleut adalarına, Cənub yarımkürəsində Kerguelen, Cənubi Orkney, Cənubi Georgiya və Falkland adalarına xasdır. Göründüyü kimi, adalarda okeanik tundra iqlimi 50 dərəcə şimal enliyi və cənub enliyinə dək yayılmışdır. Bunun səbəbi soyuq cərəyanlardır. İqlim yumşaqdır. Qış isti, mənfi 3, mənfi 4 dərəcə Selsiyə yaxın. Yay sərindir, 10 dərəcədən aşağı. Yağında çox olur, 400 mm. Bütün aylarda buludluq 80-90% çatır. Tez-tez duman olur. Hava nəmişlikdir. Yağışlı gün çoxdur. Demək olar ki, həmişə külək əsir. Daimi şaxta iqlimləri. Arktika və Antarktika iqlimləri ayırt edilir. Buz zonalarında əsas iqlim prosesləri zonalardakından xeyli seçilir. Qışda günəş heç işıq saçmır. Yayda isə sutka ərzində işıq olur. Qar səthi yüksək albedoya malikdir və troposferə soyuducu təsir edir. Son illərin müşahidələri göstərir ki, qütb atmosferi şualandırma ilə ildə 4190 megajol bölmüş kvadrat metr
100 kilokalori bölmüş kvadrat santimetreden artık istilik itirir. İlde ise 50'den asılı olarak 2080'den 1040 megajoul bölmüş kvadrat metre 50-25 kilokalori bölmüş kvadrat santimetre kadar güneş istisi alır. Beləliklə, yer buz zonalarında ildən ilə fəzaya istilik itirir. Bu zonalar planetar soyuduculara çevrilmişdir. Yayda 1-2 ay ərzində günəş batmayanda balans müsbət olur. Ayda 20.9, 41.9 megajoul bölmüş kvadrat metr, 0-1 kilokalori bölmüş kvadrat santimetr. Qalan 10-11 ayda yer ancaq özündən istilik şüalandırır. Güneş istisi defisiti ilde 3350 megajoul bölmüş kvadrat metre 80 kilokalori bölmüş kvadrat santimetre kadardır. Belə radiasiya balansında atmosfer istiliyinin əsas mənbəyi atmosfer və hidrosferin sirkulyasiyası olur. O ilde 3350-4190 megajoul bölmüş kvadrat metre 80-100 kilokalori bölmüş kvadrat santimetre kadar istilik gətirir. Daimi şaxta iqlimlərində hava adətən qısa yay müstəsna olmaqla qar örtüyünə nisbətən isti olur. Məsələn, Antarktidada qarın yaxınlığında havanın temperaturu mənfi 90 dərəcə Selsiyə qədər düşür. Arktikada və Antarktikada istiliyin advektsiya şəraiti fərqlidir. Arktikada troposfer ildə bilavasitə sudan və dəniz buzu vasitəsilə 167 megajoul bölmüş kvadrat metr, 4 kilokalori bölmüş kvadrat santimetre yaxın istilik alır. Antarktida bu istilikdən məhrum qalır. Arktikada yayda orta temperatur 0 dərəcə Selsiyə yaxındır, sahillərdə isə 5 dərəcə Selsiyə çatır. Antarktidada mənfi 30 dərəcə, mənfi 35 dərəcə Selsiyə yaxındır. Yanvarda temperatur mərkəzi Arktikada mənfi 40 dərəcə Selsiyə, materik sahil boyunda mənfi 30 dərəcə Selsiyədir. Atlantik sahil yanı adalarında isə mənfi 16 dərəcə Selsiyə qalxır Spitsbergen. Yalnız Grenlandiya üzərində dayanıqlı antisiklon temperaturu iyulda mənfi 14 dərəcə Selsiyə qədər, yanvarda isə mənfi 49 dərəcə Selsiyə qədər salır. Antarktidanın iqlimi yerdə ən soyuq iqlimdir. Şərqi Antarktidada Vostok stansiyasında temperatur yanvarda mənfi 32 dərəcə Selsiyə, avqustda mənfi 71 dərəcə Selsiyədir. Sahildə bir qədər yuxarıdır. Mirna'da yanvarda mənfi 2 dərəcə, avqustda mənfi 18 dərəcə Selsiyədir. Təsvir edilən zonal iqlimlər ovalıqlara, yüksəkliklərə və alçaq yaylalara xasdır. Dağların iqlim şəraiti yüksəklikdən asılı olaraq dəyişərək şaquli zonallıq əmələ gətirir. İqlimin dəyişməsi və inkişafı. Daimi şaxta iqlimləri, Arktika və Antarktika iqlimləri ayırt edilir. Buz zonalarında əsas iqlim prosesləri mülayim zonalardakında xeyli seçilir. Qışda günəş heç işıq saçmır, yayda isə sutka ərzində işıq olur. Qar səthi yüksək albedoya malikdir və troposferə soyuducu təsir edir. Son illərin müşahidələri göstərir ki, qütb atmosferi şualandırma ilə ildə 4190 megajoul bölmüş kvadrat metr, 100 kilokalori bölmüş kvadrat santimetrdən artıq istilik itirir. İldə isə 50-dən asılı olaraq 2080-dən 1040 megajoul bölmüş kvadrat metr, 50-25 kilokalori bölmüş kvadrat santimetrə qədər günəş istisi alır. Beləliklə, yer buz zonalarında ildən ilə fəzaya istilik itirir. Bu zonalar planetar soyuduculara çevrilmişdir. Yayda 1-2 ay ərzində günəş batmayanda balans müsbət olur. Ayda 20.9, 41.9 megajoul bölmüş kvadrat metr, 0-1 kilokalori bölmüş kvadrat santimetr. Qalan 10-11 ayda yer ancaq özündən istilik şüalandırır. Güneş istisi defisiti ildə 3350 megajoul bölmüş kvadrat metr 80 kilokalori bölmüş kvadrat santimetrə qədərdir. Belə radiasiya balansında atmosfer istiliyinin əsas mənbəyi atmosfer və hidrosferin sirkulyasiyası olur. O ildə 3350-4190 megajoul bölmüş kvadrat metr 80-100 kilokalori bölmüş kvadrat santimetrə qədər istilik
gətirir. Daimi şaxta iqlimlərində hava adətən qısa yay müstəsna olmaqla qar örtüyünə nisbətən isti olur. Məsələn, Antarktidada qarın yaxınlığında havanın temperaturu mənfi 90 dərəcə Selsiyə qədər düşür. Arktikada və Antarktikada istiliyin advoksiya şəraiti fərqlidir. Arktikada troposfer ildə bilavasitə sudan və dəniz buzu vasitəsilə 167 megajoul bölmüş kvadrat metr, 4 kilokalori bölmüş kvadrat santimetrə yaxın istilik alır. Antarktida bu istilikdən məhrum qalır. Arktikada yayda orta temperatur 0 dərəcə Selsiyə yaxındır, sahillərdə isə 5 dərəcə Selsiyə çatır. Antarktidada mənfi 30 dərəcə, mənfi 35 dərəcə Selsiyə yaxındır. Yanvarda temperatur mərkəzi Arktikada mənfi 40 dərəcə Selsiyə, materik sahil boyunda mənfi 30 dərəcə Selsiyədir. Atlantik sahil yanı adalarında isə mənfi 16 dərəcə Selsiyə qalxır Spitsbergen. Yalnız Grenlandiya üzərində dayanıqlı antisiklon temperaturu iyulda mənfi 14 dərəcə Selsiyə qədər, yanvarda isə mənfi 49 dərəcə Selsiyə qədər salır. Antarktidanın iqlimi yerdə ən soyuq iqlimdir. Şərqi Antarktidada Vostok stansiyasında temperatur yanvarda mənfi 32 dərəcə Selsiyə, avqustda mənfi 71 dərəcə Selsiyədir. Sahildə bir qədər yuxarıdır. Mirna'da yanvarda mənfi 2 dərəcə, avqustda mənfi 18 dərəcə Selsiyədir. Təsvir edilən zonal iqlimlər ovalıqlara, yüksəkliklərə və alçaq yaylalara xasdır. Dağların iqlim şəraiti yüksəklikdən asılı olaraq dəyişərək şaquli zonallıq əmələ gətirir. İqlimin dəyişməsi və inkişafı. İqlimin dəyişməsi və inkişafı. İqlim coğrafi təbəqəyə daxil olan troposferin xassəsidir. Məhz buna görə iqlim bütün yer səthinin təbiəti ilə birlikdə dəyişir. O təbiət komplekslərindən asılıdır. Eyni zamanda atmosferin iqlim xassələri günəşin fəaliyyəti ilə sıx surətdə bağlıdır. İqlimin bir tərəfdən günəşdən, digər tərəfdən coğrafi amillərdən asılılığı onun dəyişilməsinin iki səbəbini müəyyənləşdirir. Kosmik və tellurik. İqlim dəyişməsinin göstəriciləri yalnız isti və yağıntıdır. Qalan meteo elementlər, təzyiq, külək və s. ikinci dərəcəli göstəricilərdir. Məlumdur ki, mövsüm havalarının xarakterinə görə il ilə oxşamır. Bəzi qış şaxtalı və az qarlıdır. Digəri isti və çox qarlıdır. Bir yay isti və quru, sonraki sərin və nəmişlik olur. Məsələn, meteoroloji xidmətin mövcud olduğu bütün vaxt ərzində 1972-ci ilin yayı kimi quru yay bir dəfə də müşahidə edilməmişdir. İldən ilə mövsüm havalarının oxşar olmaması iqlimin dəyişilməsi demək deyildir. Bu, onun adi xüsusiyyətidir. Bunu meteo elementlərin çoxillik orta göstəriciləri ilə müəyyən etmək olur. Məlumdur ki, hər il havanın başqa cür olmasının səbəbi coğrafi şəraitin dəyişilməsində deyil, o belə tez dəyişilib başqa şəklə düşə bilməz, bəlkə də günəşin fəaliyyəti ilə əlaqədardır. Bu əlaqə isə hələ lazımı qədər öyrənilməmişdir. İqlimin dəyişməsi bir meteoroloji kompleksin tədrici soyuma, istiləşmə, quruma yaxud rütubətlənmə tərəfə istiqamətində digər meteoroloji kompleks ilə çoxillik yaxud çoxəsirlik təmayüllü əvəz olunmasını deyilir. Havanın temperaturunun alətlərlə ölçülməsi, buzlaqlar və dəniz buzları, bitkilər və bataqlaşma üzərində aparılan müşahidələr qəti surətdə göstərmişdir ki, 19-cu əsrin 70-ci illərində başlayaraq 20-ci əsrin ortalarına dək Arktikanın və şimalın iqlimi istiləşmişdir. Spitsbergen-də temperatur 2-3 dərəcə Selsiyə qalxmışdır. Arktikada buzlaqlar kiçilmişdir. Dənizlərin duzluğu azalmışdır. Bundan sonra istiləşmə elə bil dayanmışdır. İqlimin dəyişməsi ilə onun tərəddüd etməsi arasındakı fərqi bilmək lazımdır. İqlim tərəddüdünün mahiyyəti ondan ibarətdir ki, ümumilikdə bir iqlim çərçivəsində qısa vaxt müddətində istiləşmə, soyuqlaşma ilə, rütubətli illər, quraqlıq keçən illərlə və əksinə əvəz olunur. Ən yeni geoloji laylaşma, bataqlıq çöküntüləri, ağacların illik qatları, arxeoloji və tarixi məlumatlar iqlimin tarixi dövr ərzində
xeyli dəyişdiyini sübut edir. Eramızın əvvəlində iqlim indikinə yaxın olmuşdur. 4-cü əsrdən başlayan istiləşmə 13-cü əsrə kimi davam etmişdir. Bu tarixi dövrün iqlim optimumudur. 13-cü əsrdən iqlim soyuqlaşmağa başlamışdır. Soyuqlaşmanın dərəcəsi haqqında belə fakta görə mülahizə yürütmək olar. Qara dəniz dəfələrlə donmuş və Kırımdan Türkiyəyə xizək yolu olmuşdur. 17-ci əsrdə iqlim istiləşməyə başlamışdır və bu, Arktika səyyahlarının işini asanlaşdırmışdır. Lakin 19-cu əsrin ortalarına kimi temperatur aşağı olmuşdur. Pushkin geniş Nevada xizəklərin yürüşünü təsvir etmişdir. Halbuki indiki qışların buz örtüyündə bu mümkün olan iş deyildir. 19-cu əsrin ortalarından başlayaraq iqlimdə istiləşmə getmişdir. 19-cu əsrin birinci yarısında Leningradda illik orta temperatur 3,5 dərəcə Selsiya olduğu halda hazırda 4,6 dərəcə Selsiyaya qalxmışdır. Verilən misalların müqayisəsi göstərir ki, tarixi dövr ərzində iqlimin tərəddüdü ilə dəyişməsi arasındakı fərq şərtidir. İstiləşmə və ya soyuqlaşma dövrləri iqlim tərəddüdünün daha uzun müddət ərzində bir hissəsidir. Bu, birinci dəyişilmə aspektidir. Paleoklimatologiyada müvəqqəti dəyişiklikdir. İkinci aspekt sahə aspektidir. Mümkündür ki, bir, bütün planetin iqlimi istiləşsin, yaxud quraqlaşsın və əksinə. İki, əlahiddə ola bilsin, böyük akvatoriya və ərazinin iqlimi istiləşsin, yaxud quraqlaşsın, yaxud əksinə. Üç, yerin iqlim zonalarının yer dəyişməsi. Bu, hər sahə üçün onun iqliminin dəyişməsi kimi başa düşülür. 4. Materikin bir iqlim qurşağından digərinə yer dəyişməsi, tarixi geologiya bunu da iqlimin dəyişməsi kimi qiymətləndirir. Tarixi geologiya məlumatları sübut edir ki, bir çox ərazilərin iqlimi keçmişdə indikindən tamamilə başqa cür olmuşdur. Kembridə və Silurda indiki Sibirin şimalında isti olmuş və dənizlərdə mərcan polipləri yaşamışdır. Karbonda və Perimdə Gondvana materikində buzlaşma olmuşdur. Bunu Hindistanın, Afrikanın, Cənubi Amerikanın, Avstraliyanın qazıntı halında tapılan morenləri sübut edir. Həmin vaxtda yerin digər rayonlarında ağaca bənzər böyük qıcılar bitmişdir. Bu mövsümlərin kəskin fərqləndiyi İsti və rütubətli iqlimin sübutudur. Perimdə indiki şərqi Avropa ərazisində quraqlıq olmuş və duz çökmüşdür. Qazaxıstanda isə rütubətli və isti olmuşdur. Şpisbergendə daş kömür vardır. O, Antarktidada da tapılmışdır. Deməli, buz zonalarında da qışsız və isti rütubətli iqlim olmuşdur. Xeyli yaxşı öyrənilmiş paleogendə və neogendə Grenlandiya ərazisində sekvoya dəfnə ağacı magnolia bitmişdir. Şimali Avropada yarpaqlı meşələr geniş yayılmışdır. Hələ qədim əkinçilər meşələri qırmaqla və torpağı şumlamaqla havanın temperaturunu və rütubətliyini, quruntun rütubət ehtiyatını, nəticədə də buxarlanmanı dəyişirdilər. Müasir tarla qoruyucu meşə zolaqları küləyin zəiflədiyi və havanın aşağıya doğru hərəkətini azaldır, qeyri məhsuldar buxarlanmanın qarşısını xeyli alır, qar örtüyünü saxlayır və bununla da atmosferin alt laylarının və torpaq quruntun rütubətliyini artırır. Bataqlıqları qurutmaqla rütubətlik azalır, temperatur qalxır. Dəryaçalar əksinə, quruntda, suyun və troposferdə buxarın miqdarını artırır. Onlar istiliyi akkumulyasiya edir, temperaturun illik və sutkalıq amplitudasını azaldır. Süni suvarma da bu istiqamətdə təsir göstərir. Əlbəttə, bu tədbirlər troposferin planetar proseslərinə böyük dəyişiklik etmir. Onlar ancaq yerli iqlimə və mikro iqlimə təsir göstərir. Hər halda, əhali sıx yaşayan ərazilərin iqlimi tarixi dövr ərzində dəyişikliyə uğramışdır. Xüsusən, çayların axını dəyişmişdir. Daş kömür və neft yandırılması nəticəsində havada karbon qazının miqdarı 10-15% artmış və təqribən ildə 0,2% artmaqda davam edir. Bu, havanın temperaturunu yüksəldir.
Esrin sonunda o orta ve yüksek enlişlerde 1 derece Celsius ve belki de çok artabilir. Coğrafi təbəqə üçün yeni enerji növləri, kömürün, neftin, qazın yanması, hava ilə atom enerjisi tətbiq edildiyindən yer səthi troposferinin temperaturu yüksəlir. Hələlik bu kəmiyyət böyük deyildir. Lakin energetikanın artımı nəhayətsizdir. Böyük şəhərlərin iqlimi ətraf rayonların iqliminə nisbətən bir neçə dərəcə istidir. İqlimin texnogen istiləşməsi mövsümü qar örtüyünün əriməsi müddətini azaldır. Bu Arktikada qar və buz sahələrini kiçildə bilər və beləliklə də yerin albedosu azalır. Bu da istiləşmə ilə nəticələnir. Elm bu dəyişmələr haqqında onların təzahüründən çox qabaq məlumat almalıdır. Bundan əlavə, bəşəriyyət iqlimi məqsədyönlü dəyişdirməli, planetar ölçüdə və lazımi istiqamətdə qaydaya salmalıdır.